44 günlük tarixi müharibədən bəhs edən ilk fotojurnal. Qəddarlıq, qan, göz yaşı, ölüm. Bir qədər də sevinc. Sonuncusu qalibiyyətin müvəqqəti yaratdığı bir instinktdir. Eyforiya bitir, hər kəs dağılışır, ortaya sükut çökür. Bu zaman sevincisi sanki qeybə çəkilir. Bu hissləri məhz kitabdakı fotoların timsalında yaşayacaqsınız. Tam və ya qismən dağıdılmış yaşayış evləri, ticarət obyektləri, həlak olmuş və yaralanmış mülki şəxslər, sığınacaqlardakı insanlar. Bunlar müharibənin sosial, iqtisadi, psixoloji, maddi və mənəvi ziyanlarının fotolarda əks olunmuş görüntülərdir. Bu fotoların bir çoxu ən gərgin şərtlər daxilində lentə alınıb. Fotoqrafiyada anı tutmaq əsas vəzifədir. Bəzən belə fotolar reportyorun həyatı bahasına başa gəlir. Yəni, onun həyatında gördüyü ən son an həmin kadr ola bilər. Bu kitabda təxəyyül məhsulu yoxdur. Onlar mövcud olanı lentə alıblar. Kitabda müəlliflər həyəcan, emosiya, sevgi və nifrəti də fotolarla çatdırıblar. Seçim isə sizindir. Yəni, siz bu kitabı vərəqləyərkən daha çox hansı hissə qapılacaqsınız?